Milli Məclisə seçkilərlə bağlı bültenlərin dairə seçki komissiyalarından məntəqə seçki komissiyalarına verilməsi prosesi başa çatıb. Seçki məcəlləsinin 99.6-cı maddəsinə əsasən, dairə seçki komissiyaları səsvermə gününə azı 3 gün qalana dək seçki bültenlərini məntəqə seçki komissiyalarına verməlidir. Fevralın 9-unda Milli Məclisə keçiriləcək seçkilərlə bağlı bu müddət fevralın 6-sına dək olan dövrü əhatə edir. Qeyd edək ki, Mərkəz Seçki Komissiyalarından seçki bültenlərinin dairə seçki komissiyalarına verilməsi prosesi fevralın 3-ündə başa çatıb. İki aydan çoxdur ki, komadan ayılmayan və hazırda İstanbulun Amerikan xəstəxanasında müalicə alan hüquq müdafiəçisi Oktay Gülalıyevin səhhəti ağır olaraq qalır. Bununla bağlı son sevindirici xəbər hər iki gözlərini açmasıdır. Lakin bununla belə üzücü olan hal ondan ibarətdir ki, hüquq müdafiəçisi hələ də hərəkətsizdir. Oktay Gülalıyevin sonuncu, dördüncü əməliyyatdan sonra durumu nisbətən yaxşıdır. Hər iki gözünü açır, ancaq təəssüf ki, reaksiyaları tam deyil. Bu sözləri Gülalıyevin ailəsinin yaxın dostu, jurnalist, yazar Zümrüd Yağmur deyib. O bildirib ki, həkimlər Oktay bəyin durumu ilə bağlı hələ də konkret olaraq bir söz demir. Sonuncu dəfə Oktay bəyin həyat yoldaşı Firuzə xanımla danışmışam. Firuzə xanım bildirdi ki, gözlərində hələ heç bir reaksiya yoxdur. Gözlərini açsa da ancaq bir istiqamətə baxır. Qarşısında, yanında gəzən adamı gözləri ilə izləmir. Onu çağıranda hələ reaksiya vermir, ancaq yanına kimsə gələndə onu hiss edir. Yəni, üzündən, cizgilərindən hiss olunur ki, kimisə görəndə sevinir. Hüquq müdafiəçisinin bu vəziyyətinin nə qədər davam edəcəyi məlum deyil. Həkimlər bu barədə konkret bir fikir söyləyə bilmirlər. Tibb elmləri doktoru Professor Adil Qeybulla Oktay Gülalıyevin vəziyyəti ilə bağlı müəmmalı danışıb. Oktay bəylə bağlı ortada nələrin baş verəcəyini çox əla bilirəm, amma ailə üzvləri tərəfindən mütəmadi olaraq açıqlamalar verildiyi üçün bu məsələyə qarışmaq istəməzdim. Lakin onu deyə bilərəm ki, aldığımız məlumat çox ciddidir. Beyni prosesdən çox ciddi itkilərlə çıxa bilər. Hamımız ona şəfalar diləyirik. Arzu edirik ki, o real həyata qayıda bilsin. Oktay bəyin gözlərini açması hələ heç nə demir. Onun yanına gedənləri o duymaya da bilər, deyə Adil Qeybulla bildirib. Səkkiz saatlıq iş rejiminə riayət edilməsi üçün yaradılan monitoring qrupu iki istiqamətdə işləyəcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Onun sözlərinə görə, ilk növbədə şikayətlərin, müraciətlərin araşdırılması və müvafiq tədbirlərin görülməsi, işə götürənlərin məlumatlandırılması, müvafiq xəbərdarlıq edilməsi istiqamətində olacaq. Nazir bildirib ki, ikinci mərhələdə iş yerlərində müvafiq səyyar yoxlamalar həyata keçiriləcək. Hazırda təklifləri hazırlayırıq və hökumətə təklif ediləcək. Müvafiq qərardan sonra məsələ təmin ediləcək. Araşdırmalarımızın, monitoringimizin biznes mühitinə mənfi təsir göstərməməsinə çalışırıq. Ona görə də ilk mərhələdə xəbərdarlıq olunacaq. İşçiyə və işə götürənə hüquq və vəzifələr izah ediləcək. Xəbərdarlıqdan sonra işə götürən tələblərə riayət etməzsə, müvafiq inzibati cərimə mexanizmi tətbiq olunacaq. Şikayətlərin dinamikasına uyğun olaraq hansısa sektorlar üzrə monitorinqlərdə daha çox fokuslaşma ola bilər, deyə Sahil Babayev bildirir. Tiblisi meriyası Azərbaycan Xalq Cümhuriyyətinin elan olunduğu binanın indiki Gənclər Sarayının bərpası ilə bağlı bəzi layihə şəkillərini ictimaiyyətə təqdim edib. Layihə çərçivəsində tarixi binanın qapı pəncərələri yenilənəcək və fasadın rəngi də dəyişdiriləcək. Tikilinin arxa hissəsi də təmir bərpa olunacaq, həyətinə yeni daş örtüklər döşənəcək, yaşıllıq sahələri salınacaq, yeni oturacaqlar və işıqlar quraşdırılacaq. Qeyd edək ki, binanın təmir bərpası layihəsinin dəyəri təxminən 25 milyon lari, 8,8 milyon ABŞ dolları təşkil edir. Layihə üzrə işlərin 2021-ci ildə başa çatdırılacağı planlaşdırılıb. Son illərdə təkcə Azərbaycanda qeyri-adi isti hava şəraiti müşahidə olunmur. Analoji proseslər bölgədə, Avropada və planetin digər hissələrində də baş verir.
Bu barədə ölkənin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin baş meteoroloqu Umeyra Tağıyevanın şərhində deyilir. Hazırda Aralıq dənizi sahillərində havanın temperaturu 24-27 dərəcədir. Bu da əslində yaz temperaturudur. Bugün Bakıda havanın temperaturu normadan 6 dərəcə yüksəkdir. Yaxın 2 gündə temperatur 14-17 dərəcə olacaq və güclü cənub-qərb küləyi əsəcək. Ölkənin mərkəzi Aran bölgəsində havanın temperaturu 20 dərəcəyə də yüksələcək. Buna baxmayaraq, soyuq hava tezliklə özünü göstərəcək və uzun, anormal isti hava şəraiti şimaldan ölkəyə daxil olacaq soyuq arktik havalarla əvəz olunacaq. Beləliklə, həftə sonu hava şəraitində kəskin dəyişiklik gözlənilir. Belə ki, artıq fevralın 7-si axşam saniyədə 30-35 metr sürətlə güclü şimal küləyi əsəcək. Fevralın 9-unda temperaturun xeyli enəcəyi və qar yağacağı gözlənilir. Respublikanın xüsusən də dağlıq və dağətəyi rayonlarında avtomobil yollarının buz bağlayacağı gözlənilir deyə Nazirliyin nümayəndəsi qeyd edib.